Alo. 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 Alo, kimdir? Ali. Selamünaleyküm. Aleyküme selam. Bu nömrəni mənə verirdim. Ali veriblər bu nömrəni. Niye geldi işçiye bu nömrəni Mənə uşaqlar, cavan uşaqlar dedi. Leman xanımın xanım da demək olmaz. O TikTok sürtü şeyde xanımı dediniz siz. Leman'ın yoldaşı zəng eləyəcək dediler. Leman'ın o TikTokçu Leman'ın. Siz osuz mu? Qabil müəllim də iki danışam. Ha, Qabil müəllimdir. Səsimi Abi aç bu, məhsəb bu. Mən ömrü boyu səs yazdıran deyiləm. Heç onu bilmirəm. Biz verəndə promo efirə veririk. Sən işində ol, narahat olma, rahat ol. Heç bir şey, Ha. problem yoxdur dedik. Ha. Ha, efirdəyik, ha. Ne, necə? Leman'ın? Ər olmuş. Ha, lap yaxşı, lap yaxşı, lap yaxşı. Bax, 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 bax. Bilirsiniz de Leman boşanmağı təbliğ eləyir. Bilirsiniz de o TikTokçu Leman deməli şey eləyir, Leman cəmaatı pis yola çəkir. Leman kişilerin arasında zaten kişi de demək olmaz. İki sallanan, bir tullananları olanların cinsiyyəti kişi olsa da özlerinde kişilik olmayanların dalından düşür. Orada nəsə səs gəlirsə ona azaldın, zəhmət olmaz. Dalından sürtüklərin dalına düşür. Bir Azərbaycan qadınına ləkədir. Uşağı onun bunun üstünə tulluya-tulluya. Nəmin ona buna lağ eləyə-eləyə. Ona bunu təhqir eləyə-eləyə. Ancaq ağzından mıx sözü düşmür, sih sözü elə bil ağzında sih bitib bunun. Daha xətirinizə dəyər, birdən mənlə dalaşarsınız, zad eləyərsiniz. Mən həqiqəti deyirəm sizə. Yəni sizə bir neçə sual verəcəm bu Ləman barədə. Azərbaycan xalqının əxlaqını pozan, bandat deyildən, polisdən güc alan bu Ləman barədə. Kim də üzərinə gəlirsə, bayaqdan bir iki jurnalistlə danışırdım mən Azərbaycanda. Deyir ki, bir balaca onunla dirəşən kimi birbaşa məni bandat deyildən hədələdi. Birbaşa deyildi, səni bandat deyilə çağırtıracağım. İndi sizə bir neçə sual verəcəm. Leman'ın keçmiş əri kimi mən istəyirdim sizin ananızı da efirə qoşum. Ananız da Leman Aydın, oldu, oldu, oldu. Deyin görüm, aydındır. Deyin görüm, TikTokçu Leman yuxu dərmanı deyirlər verib sizə gecə gedirmiş, səhər gəlirmiş, hara gedirmiş, verirmiş, belə şey var imiş mi? Dərman zat verib sizə, nədir, nədir? O qancığın kızından ne deysen gözlemek olar. Ondan ne deysen gözlemek olar. Abi. Çok şerefsiz, ahlaksızlık yuvası kimidir. O, ben böyle bakıyorum ki, şimdi oturup ben fikirleşirem ondan ayrılandan sonra. Oturup fikirleşirem ki, yaxşı ki o bizim yemeğimize, içmeğimize zehir katıp bizi öldürmeyin. Ha, düz düz ha, Ben dedi, düz ne desem ha, bay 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 bay. Demeli güzel insan, güzel insan, güzel insan. Leman'ın geçmiş hayat yoldaşı. Leman TikTok fenomeniyem neyin neyem. Demeli siz demeli siz boşanmağınıza səbəb deyək də, belə deyək də, bəy. Əsasən mən eşitdim ki, elə 2-3 dəfə de efirdə danışdım, onun iyi verməyidir. O Ləman iyi verirdi mi? Siz evli olan vaxtınızda o iyi verib eləyib mi? Xətirinizə dəyirsə cavab verməyə bilərsiniz. Mən istəmirdim bu mövzu bu haqda danışayım. Qabildim. Deməli, mən qarşıma çıxıb izləmişəm, görmüşəm, o iyi barəsində danışmışsınız. Deməli, bu insan, ailə qurandan bəri bu insandan ilk gəlirdi. Elə bil bunun deşiyinə sıvı soxublar. Gün ərzində 5 dəfə bunu yuğundururdu, sardırdı bayraq. İyi gelirdik evden, evin kokudan bile girmeli dövüyordu. Deyirsiz de Leman'ın mıtığına elə bir soylu eşi soxublar elə iyi verib ilənir. Xeyri yoxdur ha. Boy, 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 boy. Yazık. Gör nə gün çəkirsən sən. Sən mənim ürəyim ağrıdır şey. Bir növləri, Bo, ha, o gün məni də hədələyirdi.
O gün dedi ki Goradele vereceğim dedi. O gün ben efirde bir başa dedi Goradele vereceğim dedi. Cet dedim vereceğim. Ben Goradele'den 1 milyar Goradele koruması altındadır. Bu orada bir yüksel vezifeli var. Onun cinsi organın emir. Aa, cins organın emir. O baba şerefsiz ketut dağdan veren göt veren var ya o berdeli. Aa. Berdeli babuş kız aparı bandat demişsinler için. Başta da babalar azaldı bu. Ha bey o gün eşittim ki Bərdədə pullu oğlanlar var elə bil ki baboş zakaz elib Ləmanı Ləman gedib Bərdəyə bir şeydə elə bil ki baboş Ləmanın mamarozasıdır paparozasıdır. Ay şimdi gör bir şey deyim size. Bir kısa çox bizim mövzumuz başqadır yoxsa çox danışardıq sizdən. Bu TikTok Ləmanı məsələsi deyim sizə. O uşaq kimdəndir uşaq? Bir bala özünə də oxşar bir uşağı var. O uşaq sizdəndir mi? Yəni sizin spermatozoidinizdən əmələ gəlib yoxsa mən bunu mənə deyərdiniz əməl olmasa. Mən bir söz deyim sizə. Qaldı. Buyur. Mənim heç uşaqdan xəbərim yoxdur. Tariyyədə buna qoydular o uşaqçısı. Mən nə bilim, bilmirəm, qarajda qoydular, maşında qoydular, onda qoydular, şərəfsiz sürtü qızı sürtüyə. O uşaq, diqqətlə baxın, xarici vətəndaşa oxşuyur, xarici insana oxşuyur. Abi o balaca vardı ki balaca vardı uşaqlar dedi sənin mal poğunla tapışıq səni bazardan almışım sən nə deyirsən bilmirəm orada mənim xəbərim yoxdur deyirsən biz de ağız da dolu deyir ki ağız da dolu sizi təhqir edib deyir ki mən onun uşağına baxıram ağız dolusu. Ha, deməli, axırıncı bir sual da verim. Zaten gələcəkdə sizi qoşaram efirə geniş danışarıq. Amma axırıncı bir sual da verim. Deməli, bu boşanmağınıza başqa nə səbəb var? Ümumiyyətcə, bu adam lotu danışır. Mənə də belirir. Bugün efirdə belirir. Qabildir, qabağıma çıxsa deyir. Onu deyir, vurub deyir, şikəst eləyərəm. O mal gücümü çatdıra bilər. Onlar ancaq şeydən danışa bilir. Ancaq deyir, qaynanamın qolunu qırdım deyir. Ərimin deyir, başında neçədən kür qabı sındırdım. Nələr var belə, doğrudan da bu evdə özünü necə aparırdı, bu lotuydu mu, bu nağayırdı, sizin başınızda kür qabı sındırırdı mı, ananızın əlini qolunu qırıb, buyurun, yekunlaşdıraq. Lot lazım olsa belə, amma ehtiyac yoxdur o şeyə, kişi kimi sözümüz var, lazım olsa belə anlamı da çaldaram etirəm, amma tox yer, qərək eləyir, tozğun qızı, qəhvə. İt balası kimi, eşşək balası kimi, küçük balası kimi çırpırdım. Şalvarına işir sildi. Nə bir şey olan kimi şiir şalvarına. Deməli it balası kimi döyürdünüz və bu da şalvarına batırırdı ha, hər dəfə. Bəli, sil şiirdi şalvarına. Deyir, dörd dəfə anamı gilə getdim, qaçdım, dördüncü dəfə qayıtmadım deyir. Deməli, hər dəfə döyürmüşsünüz, qaçırmış, elə mi? Bəli, döyürdüm, it balası için kışkırırdı, şiirdi, kaçırdı anasının yanına, götəyir anasının yanına. Götəyir anasına qayırdı bana. Bəsləyirdim, yaxşı baxırdım anası. Axırda, tam ayrılandan sonra götəyir anası bunu klientə çıxardırdı. Ha, anası klientə, deməli, siz ayrılandan sonra bilibsiniz ki, qəsdən dalaşıb gedirmiş, klientə çıxmağa, elə mi? Tam düzgün, bəli. Hə, bir də bu necə, gözü nətər idi, bu neynəmək istəyir? Bu, indi də çıxıb da müğənni olmaq istəyirəm, deyir, şey eləyir, fonograma da qoyacam, deyir, ağzımı oynatacam. Zaten elə bir ki, ağzını indi kim oynatmaq? Çoxdan ki, ağzıları idi o. Hələ o şeylərə görə, oradan üç başda, oradan başlayır o şeylər. O insan işi gizli ancaq oxuyum, bir gözü yüksəklərdə edim, oxuyum, villada qalım, qızıl alım taxım, bahalı oligan həyatı yaşayım, necə edim. Ancaq bu insanla çıxırdı divşana getməyə, bir yerə getməyə, bazara getməyə, supermarketə getməyə,
Baxalı maşın keçən kimi elə bir dədəsin, qardaşın, yoğrusun görürdü. Az qala cumub minə maşına. Hə bəy, eybi yoxdur. Neysə, bunların başını buraxaq da maşına gözü yüksəklərdə idi. Baxalı maşın sürmək istəyirdi. Ləman baxalı həyat tərzi keçirmək istəyirdi. Oxumaq istəyirdi. Villada yaşamaq istəyirdi. Hər nə pox istəyirdi. Gərək heç nə demirəm. Gərək siz onu bir dəfə it balası kimi döyəndə çəkərdiniz videoya. Onu da verərdik efirə. Ana, bax, bax, nə zor olardı. O zincildirdi, o təpik vurduqca. Bax, o... İt balası kimi döyürdüm, sığdı şişirdi şalvarına. Hətta günlərin bir günü bir taksi ilə gedib, paltarın dəyişimi, o formada qaçıb minib, əlimdən qaçdı, minib maşa çıxıb gedib anası xaramasına. Taksi şoförü o formada mindiyinə görə çıxıb başına ön qalmır açıb, döyüb axırıncı dəfə, sonuncu dəfə qaçanda. Oldu, çox sağ ol bəy, çox sağ ol varım. Çox sağ ol bəy. Mövzumuz başqaydı. Nəsə heç gözləmirdim sizin zənginizi. Oldu. Çox sağ ol varo. Çox sağ ol varo. Dəyərli vətənlərim, dəyərli soydaşlarım. Əri də olsa hiss edirdim ki, efirdən mi, nədirsə, çəkinir mi, nədir mi, elə bir səsi boğuqdur. Bəlkə də bir, mən hər zaman deyirəm o DTX səsinizi hiss eləməsin deyənəm. Nəsə, bir bacıya belə hamam kimi yerdən danışırdı, bilməm, hər nəysə. Əridir, dana, yəqin ki, arvat yoxdur. Bəlkə də hamamda Google-i döyə-döyə danışır bizdən, hər nəysə. Pis oğlan döyüldü, xoşuma gəldi. Pis oğlan dövdü, xoşuma gəldi. Ləmanı it kimi dövmüş, ləman sıçırmış hər dəfə döyəndə, qaçırmış, sıçırmış, şalvarına siyirmiş. İndi də lotu-lotu danışır. Görs, ərindən abijnik də düşübdü də, yəni hayfludur da, elə ər deyəndə ancaq qisas almaq istəyir. Görürsün o heykəsini. Adama sən dərman ver, yatızdır, çıx ki, nə? Səhərə kimi onun bunun qucağında, o bar mənim, bu bar sənin, nə bilim, anan sənə klient tapsın, bəs nəticəsi nə olacaq, belə olacaq da. Dəyərli vətənlərim, dəyərli soydaşlarım, görürsünüz, çox bilir, gözəl bir fragment alındı efirin, deməli, efirin bu sinində bu gözəl bir adam qoşuldu, gözəl bir ləman, ləman imiş, ləman, bax, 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 ay, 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 ay. Gör, dəyərli vətənlərim, necə qancıq adam olub. Mənim uşaqlar dedi bugün ki, ləmanın ərinə demiş İsa zəng eləyəcək, 3-4 nəfər dedi. Biri hətta tanıdığım adam idi, dəyərli vətən, biri tanıdığım adam idi.